Bugün repertuarların azadlıq və təhlükəsizlik institutunun mətbuat mərkəzində vətəndaş cəmiyyəti qurumlarının təşəbbüslüyü ilə Azərbaycanda keçiriləcək Avroviziya 2012 mahnı yarışması ərəfəsində yaranan insan haqlarının müdafiəsi üzrə kampaniyanın təqdimatı keçirilib. Azad musiqi azad olmayan ölkədə kampaniyası barədə məlumat verən Siyasi Azadlıqlar Müdafiə Alyansının təsisçisi Anar Məmmədli bildirib ki, kampaniyanın təşəbbüsçüləri Sülh və Demokratiya İnstitutu, Repertuarların Azadlıq və Təhlükəsizlik İnstitutu, İnsan Hüquqları Klubu və onun rəhbərlik etdiyi qurumdur. Kampaniya təşəbbüsçüləri hesab edirlər ki, ölkədə siyasi motivlərlə həbs edilmiş məhbusların olması, sərbəst toplaşmaq hüququndan istifadə edən fəallara qarşı cinayət işinin qaldırılması, ifadə azadlığı və siyasi pluralizm sahəsində məhdudiyyətlərin varlığı Azərbaycanın Avropa ailəsində yerini sual altına qoyur. Buna görə bu cür yarışmaya ev sahibliyi edərkən Azərbaycan təkcə Avroviziyanın keçirildiyi ölkə deyil, həm də demokratik dəyərlərə hörmət edən Avropa ailəsinin həqiqi üzvü olan ölkə kimi çıxış etməlidir. Kampaniyanın məqsədləri haqqında danışan Sülh və Demokratiya İnstitutunun rəhbəri Leyla Yunus bildirib ki, hüquq müdafiə təşkilatlarının siyasi məhbus hesab etdiyi şəxslər həbsdən azad olmalı, ifadə azadlığına birləşmək və sərbəst toplaşmaq hüququna məhdudiyyətlər aradan qalxmalıdır. Eyni zamanda Azərbaycana səfər edən Avropa Şurasına üzv ölkələrin vətəndaşlarına vizaların verilməsi qaydaları sadələşdirilməli, əngəllər aradan qalxmalıdır. Leyla Yunusun sözlərinə görə siyasi məhbuslar olan ölkədə azad musiqi yarışması keçirilməsi mümkün deyil. RAT-nin sədri Emin Hüseynov Avropa Şurası ilə Avropa Yayın Birliyi arasında bu ilin iyununda imzalanan anlaşma memorandumunu xatırladaraq qeyd edib ki, hər iki təşkilat insan hüquqlarının qorunması üzrə birgə fəaliyyəti üçün razılığa gəlib. O, bu anlaşmanın kampaniya çərçivəsində həyata keçiriləcək işlərə də yardımcı olacağını qeyd edib. Kampaniyanın təşəbbüskarlarından olan İnsan Hüquqları Klubunun üzvü Rəsul Cəfərov bildirib ki, hazırda Avropa Yayım Şurasına üzv olan və Avroviziya yarışmasına təşkilatçılıq edən İctimai Televiziya öz statusuna zidd olaraq siyasi pluralizm üçün müvafiq şəraiti təmin etmir və gerçəklikləri işıqlandırmır. İTV-yə verilən sorğular cavablandırılmır, buna görə telekanal məhkəməyə verilib. Rəsul Cəfərov hesab edir ki, İTV-nin fəaliyyəti təkmilləşdirilməli, alternativ fikirli, siyasi partiya və vətəndaş birliklərinə efir haqqı verilməlidir.